Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Federasiyası Dövlət Dumasının informasiya siyaseti, informasiya texnologiyaları və Rabitə Komitəsinin sədr muavini Oleg Matveyevin Rusarminfo Erməni Xəbər Agentliyinin efirində səsləndirdiyi yol verilməz bəyanatları ilə əlaqədar səfirlik tərəfindən Rusiya Xarici İşlər Nazirliyinə etiraz notası göndərilib. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycanın Rusiyadakı səfirliyi məlumat yayıb. Vahid Rusiya partiyasından olan deputatın Azərbaycan və Türkiyəyə qarşı fikirləri qəbul edilməz olduğu vurğulanmış, onların regionda sabitliyi pozmağa yöneldiği və Ermənistan cəmiyyətində revanş qüvvələrinin keçmişdə qalmış münaqişəni yenidən alovlandırmağa təhriki kimi qiymətləndirilib. Bildirilib ki, 30 illik işğalın ağır nəticələrinə baxmayaraq, ilk olaraq Ermənistanla dövlətlər arası münasibətlərin normallaşdırılması prosesinə təşəbbüs göstərən dövlətlərin ərazi bütövlüyü və suverenliyi prinsipləri əsasında sülh müqaviləsinin imzalanmasını nəzərdə tutan sülh gündəliyinin təşviqini davam edən məhz Azərbaycan olub.